İtalyalı opera mühəndisi Marcello Chiordani qəfil vəfat edib. 56 yaşlı sənətçi Sicilya adasındakı evində infarkt keçirdi. Müğənninin həyat yoldaşı Vilma bildirib ki, Marcello kresloda oturarkən susadığını deyib və ayağa qalxmaq istəyərkən yıxılıb. Qısa müddət sonra onun infarkt keçirdiyi məlum olub və tibbi müdaxiləyə baxmayaraq tenor dünyasını dəyişib. Allah rəhmət eləsin.